Hazırım xidmətinizdə ki, 2 dənə bozulucu var, karşınası muhtərəm. Dər xüsusi məsailə iqtisadi dəvət olunubdur bizim bu mizgərdimizə. Az keşfəli həmsayı Türkiyədən dəşif gətiriblə və cənab ağayı Profesör Doktor Çiçiyan və o birisinin adı, mən bilmirəm nə mənədir, inşallah burada özlərini mərif elərlər. Təşrif gətirirlər səhniyə, ta bu miz yerdə sizin xidmətinizdə olan, bəli. Bəli, o cəsdə şey görsənir, gəlirlər. Merhaba efendim, çok hoş bulduk. Merhaba. Nasılsınız? Yakçıyım. Yani? Evet. Efendim? Neden çekirim, neden merhaba? Ben bu yaşımda tişörtlük ayırmadım, ben başkama. Evet. Ne söylüyorsunuz? Şimdi ben anlamadım. İçmek, yemek, kepenek. Aa, içmek. Cesaret edin, ben iştibah olun. Karşınasına da iştibah çekeyim. Bəli? Su içirsiniz. Aha. İçmək istiyorsunuz. Su içmək. Su içmək. Su var da orada var. Təşvik edin. Su burada bir nefer getirir, koyarlar. Biz dediniz ki o moz kaldırdı. Su burada var. Mədəsən, buyurun. Her konağa bir istikam, bir vata. Adamsan, anflanzamız olar. O tərəflik. Ağa, ben fikir edirdim bəs ki, siz İstanbul'u danışacaqsınız. Zaten İranlı. Veli orada kalmak, yiyip içmemiz orada, kalmamız burada. Aha. Çok güzel. Xülasa, ben çok hoş olam. Bəd. Ama benim səsim var diye eşidirsiniz. Bəd. Evet, var mı? Var. Ses var mı? Var mı? Var mı? Hak beraber, var mı? Var mı? Ha, benim sesim az. Buna hot ver, pilte yandı. Pilte yandı. Seda Berder. Bu gitti. Allah. Yok gitti. Evet. Yok, ses vardı. Ha? Ara vardı. Ha, var, siz eşitmişsiniz, ben vardı. Bir daha burada bahar. Ben. Sabahı döktür Çiçiyan. Buyurun da. Ama Livan cəhli. Təşkilat değiştir baba. Livan öz dərdidir. Sabah Çiçiyan, çok hoş gelmişsiniz. Özü bir seri bir qəşəh marifi buyurun. Bəd bu dostumuz da özlərin marifi buyuracaq. Bu aziz qarşınasımız çok xidmətinizdə olacaq. Ha, sadece öhtürük de. Yox, bəli. Bizim əzizlərimizi özü marifi buyurun ki, bunlar çoxlar tanısınla biləsin. Merhaba, nasılsınız? Neden çektim, neden ben bu yaşımda teşekkür luka inmedim ben başkanına. Aha, ola beyeklama buyurdunuz. İstemez İstanbul'u söhbət buyurarsınız. Sadece fark... tevhül alırsınız. Ve her ağablar hamısı tevhül aldı siz. Benim... Hamısının boş kapı var, tanıştım. Ne mi? Boş kaptır. Bu konuşmağımı benim... Ağa fişare salın gözünü. Tabi diyemirim va. Anlıyor musunuz mu? He, sen de daha bir şey misin? Ahirde mi mı koyacaksın? Mı. Mı. Ha, rahat danışak da kardeş ha. Ben de arz edelim, siz evet. Rahat söylediniz. Yo, ben dedim öyle olan diliyle danışayım doktora için dersi o dilde ben diyebilirim. Aha. Bu o... dilde de danışabilirim. Mor İnşallah ki bahslerinizi çok ve gol diyenler amiyana dilde bizim. Siz konuklarımıza buyuracaksınız. Sabahı dövdü Çiçiyan. Mobaylılar xamur çeləsi olanda film sinemaya çıxatmayın. Mobaylılar xamur olsun. Çünkü bəhs həssasdır. Mənim zamanım detay mez gold filiz. Har yap. Vəh qızıldır. İndi baxma İranda yarım saat 45 dəqiqə durumla qapı ağzında deyirlər. Buyur sən buyur, mən buyur görürsən. Burada xaricdə bir cür deyir. Xaricdə belə ayrı moviyyətlər var. Mobayl xamuş. Yani burada mən görsən birinin mobaylı açıqdır. Əvvəlcən sənin qabırqağı yaxlayacaq. Mən ne edeyim? Mən yana verəm, mən işli adamam. Yani bu çıxardı yani. Əhsən. Xop, sən havaya dötür Çiçiyan. Can. Bizim bu əziz dostumuz özlərin mərifi buyursun da çox mən icazə buyurun, mərifidən qabaq bir dənə pişkədə mərz edeyim.
Bəl. Pişapiş qədəmin orası da mübarək olsun. Aa, nə mənə? Nə olub? Təəllüdü qabı. Mən qəbl əzhərsiz özümdən təşəkkür edirəm. Özünüzdən? Ki sizin dəvətinizi qəbul elədim. Bəl. Və burada huzur tapdım. Qəblən bir təqdirnaməyə həmahəng olmuşam ki, əgər şifir rəmzim bilsəm, 3 ayda axtarırıq, tapanmırıq, axırda sındıracaq. 3 dənə şifir. 3 dənə şifir. Bu bizim dostluğumuzun birinci şifrinə bətər oxşayır. Hə, açılmadı da. Bir dənə qıfıl saz varız deyib. Xeyr Allah, istəmək. Hələ ki, həm də bunu təqdim, özümdədir daha da, öz təqdirnaməmdir da, bunu açıb görsətmək niyə izləyir? Özüm özümə təqdim verdim, dana təşəkkür edirəm. Biz də təşəkkür edirik ki, bizim bənamədə şikayət eləmişsiniz. Da özüm özümdən elədim da, sənə yeri qalmayıb işte. Qurban. Yazmada vəxtiniz almayayım, Döhtürcan da çox zəhmət çəkib, mənim zəngimə xatir gəldi bura, mən təşəkkür edirəm, elə özür evdən çıxıb gəlib, zəhvirdim özür gəlib elə. Əlləriniz olmasın, məhəbbət buyurmuşsunuz, ay Döhtür, özür mərhəbi buyurun. Bilmiyorum, Farsı deyim, İstanbul'u. Yox, İstanbul'u buyurmayın və elə öz dilimizdən əzirsiniz, buyurmasınız. Qarışdır deyin, edə, mətləbi yetir. Bilmiyorum, xuda həstəm, şişsalı futbol bazı mikonəm. Futbol az futbol dəsti yok yerifdən. Müşərriq əslim madər bozurcam bu kərciz nə digəm? Zaddi, çox xoş olam siz zadam. Aa, mən qəbl əz bu işi bərnaməz başlayə. Mən həssas və vəz zahiri, həssas və müdürhozi müdüriyyət dərzim. Xarışdə. Müdüriyyət icmalı halətdə təşrih olur. Biz külliyyəti tuturuq, cüzüyyatı ötürürük. Əhsən. Cüzüyyatı mən elə zaman olub cüzüyyatı ötürmüşəm, gedib nəmardan cüzüyyat tutmuşam. Bəli. Cüzüyyat əldən çıxsa, kulliyyat əldən çıxar. Cənabın bu unvanı bir dana... Bəndə mucizəyə bu bənnamiyə. Mucudi zində. Mücriyyət elə iş var. Bəli. Mucudi zində. Bəli. Cənabın məni çağırıbsan bura, bir dana doktoru məmləkət, DR. Doktor. DR. Bəli, yani doktor, nuxtə adım. Xub. Çağırıb sən bir dənə mizicirdə. Xub. Mən itiqadım var. Ağa, nə mənə? Cənabım, məni mizicirdə çağırıb sən tohin olub mənə. Ağa, niyə? Tohindir bu. Ağa, niyə axı? Xuda sən şahiddir bu tohin. Ağa, hər yer... Niyə? İcazə buyurun, ərzə edin. Cənabım, bir dənə düktürü məmləkədə, mizicirdə çağırıb sən bir dənə mürəbbət qırradıb sən qabağıma. Bu mizicirdir. Əvvəl bunu cirdəliyim, mənə təhvil ver. Xeşdə əvvəlkən həm memar, kəc, sasürəyə bilməm, bəzi kəc əslə. Ağa, acabayı dötü çiçiyan. Ağa, bunu başı var olanım, sudur. Heç sat deməz, bu aynı ağa, irad yoxdur, sudur. Bunu vəqət evitdir, dərin için var bunu. Ağa, müşür yox. Ağa. Buyurun. Bəs buradadır ki, bizim gələ... Bunun qapağın möhkəm gələ. Mən özüm bu unvanı bir dənə müdürüm, bunun qapağın gələ möhkəm var. Yəni, bu calan bir. Ağa, ye çiçiyan. Bu nəvəz, dəncə əvəzliyin. Dəncə bu seminarın bu mizi ağa, nə? Ağa, nə fərq eləyəm? Fərq çox eləyəm. Mizi girdi buyurubsuz. Mizi müdəfə buyurub. Ağa, cəsarətən bu mizi girdi. Ay, cəsə buyurun. Ay, döktür, bak bir. Eləm, eləm. Ha, durun qabrıqa və yaxlayın. Bak, burada əvvəl icazə buyurun. Əvvəl miz əvəzləşsin. Sonra gidi varlı bu cüzüyat ola. Ağa, sən yəm bu miz əvəzliyim? Ağa, bu çoxu var canım, vay döktür. Lan, fərq eləsiz, bəh lazımsınız. Ağa, bak bir, ay küftə sifət. Bəli. Bak, burada mənim əsəblarımı qaçsın, mən roçama, birdən görürsən, saldım qırmızılığımı. Elə söz dedim ki, çalların töküldü, yetişmişlərində qaldı yetiş. Ama biz girdisi cəhətdilər. Əgər müşrüsün və... Üstət dönədə mizi olsun, xaricədə mizi müsəlləs deyirlə, görürük müsəlləs. Dairə deyirlə, dairə, lozu deyirlə, lozu. Üstətin deyirlə, müstətin, miz girdə çağırıbsan. Başı nəmə nə yazım, baba? Ağın adı nəmə nədir? Vasa var, buyurun. Mizi. Ağa, əlləzarım, zəhmətdir, gətin qoyun da bura biz. Əvəzliyin ağa. Əvəzliyin, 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 əvəzliyin. Mən şüxluğum yoxdur. Bu da biz ki, həmin yüzünə, həmin yüzünə. Mənim şüxluğum yoxdur, şüxlüyü məmləkət, sağrısız bir yanaq. Olan mən 28 idim, o bir nəfə danışqaqda kimsə yedicəm. Bu yox idi, şasıqsızlığı nəmdə yedicəm. Yəşir deyə, qarşıq idi. Ağa, nə nəhdə? Ayqa, bu isku nəm idi? Ağa, nəhdə yoxdur sən bizim olsun. Sen tam isku, pinizəliyə. Ağa, nəhdə yoxdur bizim olsun. Bizim o yorə
kardeşim. Yapışını görün. Kardeşim yapışayım kavga gelip. Biz diye... Aa istemez. Kol kalsın. Aa caiz abi. Biz diye herif müdürü elini atmaz buna. Niye elini attı? Ez gezecene müdürü elini at ha. Zirep de göre elini attı. Dost öldü. Hayır. Biraz da kendim benim. Şahsiyetim üst. Allah. Buna diyenler. Mizi çift. İndi ben danışa billem. Ağa müşürün həll oldu. Sujet. Ağa su oradadır. Siz her zaman istesiniz mən gətirirəm. Biz demirik əlçə qabıdır. Su qoyarlar bizim üstünə. Ağa oradadır da. Geç sujet. Ağa. Ben. Mənim ərzim vardı. Başıma dolanım. Mən bu mizdə danışan varım. Mənimki gerek mürəbbi olsun. Allah əkbər. Ağa biz bəniyə və əsası müşürlərdən beqol deyənlə heç danışmırıq, əsası müşürlərə fikirləşmirik, fəqət mizin cird olub olmamasından bəhs edirsiniz siz. Dəli şeytan deyir, yumruğu belə ötürəsən anlına, dığırradasan anlına, mürəbbədə nəfər bu cirdidir, o cirdə çağırıblar. Nəfər gedəcək, gedək, mən mürəbbədə danışa bilirim, yəni onda təmrin eləmişəm evdə. Mürəbbəmizdə, gələk mürəbbə olur, gələk mürəbbəni Kardeşim sen burada bir saat sizden rap cilt olsun. Bunu sözüyle bir rap getiririz ha. Ağa icaza buyurunca yok burada ne etti bu açıyor? Biz mozu əsildən ötürmüşük, biz bir rapdan müsledir bahs edirik. Kardeşim evvelen ne maaş der? Oran mizgir dedi sağırıpsa mizgir de. Başıva dolanım. İsmi Şerif, etiketiniz var. Cenab-ı Hak Askeriyon, memnunum, teşekkürüm ki nokta nəzər. Ben hemen elçə qabığının bahs edin eləyəcək. Burada mizdə müşür var hələ. Ağa buyurun həll eləyin demişdirlər deyirlər mi? Ağa kəbala, ağa ay döktür. Ay döktür, xarş eləyirəm sizlər. Siz nə halalın qarşınasınız ağa? Sizi kim gətirib bura? Kim məni belə adı da sizi qarşıda? Ağa cəzə buyur, ağa kəsən otu mürəbbəndə mən dairəmdə. Həll oldu, siz buyurun mürəbbədəyilər. Sən gedə otur da danış da. Mən sağdan danışa burda. Ağa gəl əyləş xarş eləyirəm. Get harda danışırsan danışma. Otur burda. Bu sənin bizimdir. Allah əkbər. Mən razı olmuşam, biz evdə bu razı olmuş. Bəs ay qarşı. Qardaş, bu vəsaili utaq qulağı ol. Ağa, əslən mənim bəhsim var ha. Bu mizi girdi ya bir cür olsun. Əslən mən suyda qalmasın. Buna səsiniz başıma dolan. Qardaş, döktürü məmləkət danışır. Səbətdən gilas dökülmüş. Bəli. Mən... Güzləşdirəm. Bu sənə... Sulardan bir dənə aç gəlsin bana. Atanla yapışır, aç gəlsin. Aç öyle tutar. Allah! Allah! He! Maşallah. Ağa pis işte beni. Ama bu şey... Rəhmətdin ol, iş yesin yerine, ne pis işin. Su gəlsin yetişsin, məsəl kunəndə. Mən cəsarətə öz istəyirəm, xidmətinizdən elə bir biraz müşkül qabağa gəldi bərnamədə bəl, hal əvvəldə bir istəyirəm. Əslən nə müşkül, qədəş, belə müşkül adı qoyun, nə müşkül olar da. Nə müşkül? Baxın, mən xaricədə bir dənə misal ərz eləyim. Cənab ağa doktor rezistans, water rezistans. O kimdirlər? Kitabı water prof. O ne mənə dağı? Saatların dalında yazarlar da, water prof, water rezistans. Ah, o... Kitabı var bunun, mən izazə buyur. Xaricdə bir dənə xəyyatı intiqab eləyəndə, cüziyyatda, hər mütəxəssis kimdən oturur düz dəqiqə yerində. Bu qapağın əvəzində ayrı zat qoysan, bunun üstünə oturmaz. Xaricdə bir dənə düymə dikən, məsələm istəyirlər düymə dikən intiqab eləyirlər. Aa, nə olar xaricdə, yaxşı bir izzətlərini götürək də. Nə olar, iradı var. Onlar bizim hər zadımızı götürüblər, Əbu Əli Sinan kitabını, hər zadın dünyayı aləmimizə aparıb oxurlar. Biz də onların yaxşı bir izzətlərini götürək. Xaricdə bir dənə düymə dikəni gətirirlər, deyirlər ki, aa, bu düymə dikən. Bu böyük əbadda düyməni bala düymədən qəşət dikir. Deyirlər, sən böyük düyməni dik. Sonra görürlər ki, ağa bu rəngi necə müşəxəs edirlər. Görürlər, bu felizli düyməni plastikdən qəşət dikir. Deyirlər, sən felizli yer, böyük dikəcəksən. Felizli yer, rəngi qırmızı dikəcəksən. Rəngi necə müşəxəs edirlər. Məmnun olar, çay gətdi. Əlləzi verim. Ağa, biz 9-da şeyə çıxarıq, çay içəriyə. Bəli? 9-da çay içəriyə çıxarıq. Bəli? Evet, 9'u yadında sen de çıkartın. 9, 5 dakika kalır. 5 dakika kalır. Be, ağa ne? Vaktine gelirip, o vakt dersi kalırsa sen geç. Vakt. Evet, evet. Xoş. Xaricdə dəqiqən her zat gelir yerine. Hətta düymənin o ne cürün ki o tərəf düz düşə bilər az dərin zamanda bak keyfiyyəti bağlı. Deyirlər sən bu düyməni, bu rəhdə, bu əndazıda, bu cinsidəni sən dişəcəksən. İranda bəli xoşbəxtanı ondan da yaxşıdır. İranda da dəqiqən simət oturur yerində. Əlbəttə az yerlərdə, ha, çox yerlərdə yox. Məsələn görürsən elə lisans mamayını gətirirlər rəisi bank. Lisans mamayı rəisi bank.
Ahsant, aferin. Çok bu güzel. Götürsen siz buyurun. Bu nazimiyeti var da kardeş. Bəli. Ne mi ne bunu? Vah daha bir tane van vermeye o kadar adamı kaçıldırlar. O yana, bu yana, o yana, bu yana. Adam balı alır da kardeş. Vallahi. Düz değil. 1 milyon van verecekler 3 tane zamanı istediler. 3 milyon da çak istediler. Bəli. O neyle lisansı mı var? İstediler başıma dolan. Ahsant. Düz değil. Ona göre durum. Benim gözümden bir nefer gelmişti zamanı. Ola bayların birine. Adı var mıram. O kede kaçtık. Kaçtı, ahirde terefi özü çıxattı, pulu verdi deyiz amindir, istemine pul dözü. Bizim bak, çok sözlerdir. Ben orada bahsediyorsunuz. Ağa, iştibah. Buyurun Cemil. Ağa, otağ ferman, ben mənzəlsin, bu karşınaslar elə bir iştibah çağırıb. Əslən bir de, əslən bak bir, əslən iş verzişimizdə de bir cürcəyik. Xaricədə verzişlərə, görürsən getirirlər, xaviyar verirlər. O güzəllikdə qaçır, İranda da verirlər. Pənir bakıyar. El ikisi de bir deyil. Xı da var biliyorsun ne? Yı da var. Əlif de var. Nı da var. Bəli, in koca bu an koca. Xaviyar yiyen o cür efçarı da kimi gedir. Bəli. Xiyar yiyenle de fişarı yatar yatar kolun qabağında. Bəli. Özümüz de kol yemeyen de birini dığırradar içeriye ki 5 dakika istirahat olur. Onlar söylesin de bir 5 dakika istirahat edin. Xoş. Azərim xidmət səhçi. Təğziyə də mühümdür. Karməndilərin təğziyəsinə baxın. Bəzi adam bir dən məsələn deyirəm. A, karməndin, ay biz demirik, aylıq məqul olar, hər sinfidə, aylıq münasib olar. Buyurun. Təğziyəsinə, bu mənim özümə sujəti, burada. Buradan xərqli livanı, mənim anfırlanı zaman. Sər. Buyurun. Bəli. Təğziyə yetişəsən. Bir dən görürsən ki, karməndin zatında deyir ki, məsələn elə gələndə pis bərxurd eləyə. Supaniyə pendir yiyib. Bəli. Pendir elə pişar yendirə, belə gələndə. Uyub, 2 saatdir pulu qoyub adamın qabağına, hələ götürüb təhvil alam. Bəli. Bəli, boldan vura, elə pulları tırrrrr. Sayara, dəsqa qovarış o pulu sayanmaz. Bəli, çox gözəl. Mən icazə bilsəz, cənab Ayçiçiyəm, bir dənə sual mətrəh edeyim xidmətinizə. Porsidən ebniz, nədən istəməyib əstəm. Dəqiqən ocursun. Həmə çizrə, həmə qan danən, həmə qan əz madər. Nə mənə? Mütşəkkirəm, əz madər mütşəkkirəm. Özür dilerim, söz çıxatma. Cənab ayı deputatçıyan, çox üzr istəyirəm, mən bir dənə sualım vardı xidmətinizə. Xoş, biz görürük ki... Bu... Nəhvi bərxurd! Aha, bəli, əhsəndi, aha, dizkindim, nəxə məndi? Nəhvi bərxurdu münasibi, mən sizə ərz eləyim. İstirdim, mən pazarda oturmuşdum bir dənə, İranın, Təbrizin gəlmişdim pazarına, bir dənə fəşçinin tuşanın qabağında oturmuşdum, 2 dənə fəşçi idi, 2 dənə tuşan sahib həmşəkl. 2 dənə də oğlu var idi. Bəşdən götürsən, sənin vəxtin çox aldı. Mən də danışmayacağım. Fərzən, bu da sizin oğlunuzdur. Məsələn, mən əz eləyim. Yox, qoyun elə bizi tozuyat, kolluyat verim ki, alalla. İşarə eləsən, elə alalla. Amma alar. Bəli. Mən gördüm ki, bir dənə müştəri gəldi, biraz vəzir libası zahirisi münasib dəyirdi. Girdi o tuşana, bir tuşanda təhvil almadılar. Bəli. Uf, dedi, ağa fəş neçədi, qapının ağzında durmuşdu. Oğlan onları baxdı vəzirinə, dedi, oğlan o fəşləri buna görsətdi. Bunlar var belə, bunlar da var belə, bunlar da var belə. O da dedi elə, mən də gedərəm belə. Çıxdı eşiyə, gəldi bəqəl tuşana, mən qoşmuşdum Rubəridə. Çox güzəl. Gördüm ikimizi tuşan elə, əvvəlcan qalxdım onun əyağına. Əhsən. Ehtiram, səlam əleykum, hacaq başınızı dönənim, buyurun, qaşınlar, təqaza. Çox güzəl, mən o yazığı heç eləyirəm. Bəli. Elə bərxord elədi, mən özüm zov oldum. Əhsən, xoq. Oğluna dedi, olan, ərbaba fəş görsət. Ərbaba fəş görsətdi, dona-dona fəşlərinə qan tərin içində açdı. Elə əvvəlimizisin ki, elə bücüsünə ki, o əldən çövürmüşdü, dedi də çox zəhmət çəkmə. Elə əvvəldəkin istəyirəm bunun cütün verməni. Əhsən. Aldı. Dər həqiqət o fərşi fəş sürmədi. Onun bərxordun söydü. Afərin, afərin, bəli. Bizim indi bahilarda. Bəli, bahilarda da bizim elə bir teydad olguları götürmüşük. Mən Siracın bir dənə banca getmişdim. Xaricədə müştəri şikəldi, o zəban bəstə pulu gətirir banca. Onu tez belə tutub alarlar, bax. Onu nobiyə qoymazlar ki. Əhsən, xoq. Belə adam görürsən ki, işənin qabağında 40 dəqiqədir durub orada ki, pulları 30 verir sahib, eydə azalır. Bəli. Adam saydırsan ki, gizələr, azalar. Təhvildar da deyər, düzdür axırda. Bəli. Adam bu cür gizəllənir, durur nobiyə. Əvvələ gələ nobiyə durmayələ. Rəisi banc, hətta xaricədə rəisi banc müştərini ta qapının ağzına müşayiət elər. Aparar, yola salar ki, o müştəri gedib gelsin. Xoş. Bir teydad elemanları götürmüşük. Məsələn, Nesqafə qoyuruq müştərinin qabağını. Rəis şöbənin düz öz qabağında döz-dözü baxır ora. Bir nəfər ora yaxınlaşanmaz. Geçən seri biz Filaksın başına nə oyun getdi, ağırda çay vermədi bizə. Nesqafə idi, qəndi də yox idi, ağırda Filaksın qapağını açanda calandı üstümüzə.
Bəli. Xulası bunlarla bir tədad xədamatdır. Bunlar behinətər olsa yaxşıdır. Əhsən. Sizin sözünüzlə mənə deyəcəm vay deyir. Biz siz özü mərifə bilməz. Ay Çiçiyan o qədər mərifə danışdırla söhbət edədə əvvəldə ki, fürsət olmadı sizə ərz ədəb ediyə. Buyurun. Siz özü mərifə buyurun. Buyurun, qardaş. Buyurun, uçsanız. Buyurun. Xob, özü mərifə buyurun. Buyurun. Allahın adı ilə. O adım nədir mənim? Döhtür, o qədər kitab oxuyub ki, ha biraz, adın hərdən məndən... Döhtür deyərlər, elə uşaqlıqdan döhtür deyərlər, adımdan çıxıb adım. Bəcə, vay döhtür, çox gözəl. Sizin təhsilatınız nə xüsusdadır? Təhsilatçı yine vurandı da döhtür deyərlər. Yaxşı deyil. Qəzi qapan zamanı var. Elə mənim bəqəlimdə, mən də araş qalım. İynə vururuq, qulaq dələrik. Şimdi edir soğur uçtu, haricadan elə vuru uçtu, ona göre ötürüp leşiyə. Ay olan niyə şunu sen... Haricadan ötürüp leşiyə. Çok işlere bakar. Kim usudan iş, zeynin durur. Döpür, sana demişim ki biraz pastırize ile istirize danış. Öz zeminize... Allah'ım, çimdin adımızı. Bak be. Ağlamak. Aa, iştibah gəlib lanlar. Əslən, mən sənə bir dənə mozu ərz edeyim. Əslən, mənə ləzzət apar, bax. Bir dənə mozu deyəcəm ki, əslən, eşidəndən sonra xuda sər şahiddi şax çardacaqsınız. Bəli. Mən öyle. Bu mozunun üstündə vicdanım mən ərz edeyim. O qədər fikirləşmişəm. O qədər zəhnimi məşgul eləmişəm. Ki, ağırda ki, nə nəticə almamışam. Xoğ. Siracım, mən bu mozunu acan cildə edeyim. Kürsü qurubla. Bəli. Gecə yatmışdıq, mən gördüm, tüsü qalxdı. Xoğ? Kebab iyi gəlirdi. Kürsü də? İndi olan gecə sağ işidə nə kebabı? Demə bəzə acanı nəyə acilib məngələ yanır. Aha. Xoğ? Tüs, xulasə qalxdıq ya, kürsünü zadvırdıq, dağıtdıq. Nə, bu nə kürsüsü idi qoymuşuq filan beyman. Bəli, mənfəəti də var elə o kürsünün ki, mənfəəti var. Mən fikirləşirdim, acanın nəyə yanmışdı. Aha. Mən durdum bir dən dədəmə dedim ki, acan, buracan heç fikirləşibsən ki, gecə saat neçədir, iki yarım, üç bu sual kimdən? Bir dənə doktordan fəqət xoğ. Soruşula bilər. Doktorun mənzində heç xoğ, xoğ. Dedim acan, buracan heç fikirləşibsən ki, se çağırım və bədən insan sudur. Xoğ. Dedi, yox, düzənli moliyyət. Xoğ. Dedi olan benim ayağım göğünür, ben neyim ses ağrımı bedenim. Ama ne rapti vardı bizim bahsimize? Dedi geziyordu da, sualı soruştum dedemden o cevabı işittim de bahsedi de. Mat şeker. Hop ağa, ben... Cevap... Rahmet deyim balası. Menden sonra... Bazı mesaili fikirleş, ben SMS ile ben deyim de. Şimdi... Özünü bir təşviq edeyim, xaricən. Yana öz iftiharıcam. Mən burada bir dana təqdiri təşəkkür edirəm cəvanan xəyyərin xədəmat behinəsindən. Həm cəvan bir geçilərdən istifadə ediblə, müştərilər də əksəriyyət cəvandı. Cəvanlara da bətər ərziş qayıldılə. Vamlar da ki, biz görürük, eşitmişik. Rahatdır, nəm karməkkəti, karməndin, nəm nəkuvarın şinasnaməsin, nəm dədəsinin tarixi fotun, nəm qüvahi fot, həyət keçsin, nəm nə olsun, nəm nəmin özür deyir. Əlhəmdülillah, ön bir nəfər eşitdim ki, deyir, iki dənə pervanını kopusun ver, kəpən əhdi, kopularını aparım, cəhlidir. Dedim olan o film sinəmayı hardadır? Mən eşitməmişdim. İlə gördüm, aldı gəldi yanıma, dedim, qurban kəsim sənə. Dedim, biz də təşəkkür edirik. Səlam əleyküm, məsək qocur. Qurbancı, əmr eləyin ağa. Şif buradadır, biz yoldan geçəndə qapının ağzını bir daha şif var, götürmüşəm mən. Şif sizindir, musafir otelsiz. Hello, how are you? Rəmzin tapanmadı. How are you today? I am going to ask you. Nəvay deyotur, bu xalqın şifini niyə götürmüş? Əslən, mağrıdı yoxdur, mən vaxt əmanətdir, buyurun. Təqaz edir, iki gündən elə eləm götürmüşü, şəhli eləmə. Aynı yapma salıbsan, gətirib qoyub oran. Qardaş, nə deyirsən, qan salmışsın. Açıq gəlir, kifin dayı açanmamışıq. Yüzü gündə çağırmışlar, görmüşüm yüzü gündə kifimin... Yoxdur, qutardı qardaş, bir bax gəldim, uşaqlar yedi qutardım. Karşınaz sizsiniz. Karşınaz o ağadır la. Biz günahkar deyirik, biz gəlmişik bu otel parsın qərardadı səmənini imzalayaq.
Səmənləri verir də bizə quntarata. O rəvabı tumumu kimdir o nazik qabığı olan? Vay fəqini buyursunuz bə. Hə, o dedi ki, gəlin gedin içəri bərnamə yanmasın. Ha. Mən nə bilim, mən bu kimi götdüm təpildim içəriyə. Ağa, pis işdi ağa, mən üzr istəyirəm sizdən. Ağzı itəvahım olub, çox üzr istəyirəm. Olan necə, su olmasın. Su olmasa cəmaat servis behtaşda şirmoz istifadə edir. Su gərək olan. Aha. Necə, su olmasın. Ya, mən zor... Rəhmət deyim, buradan gəlmiş, yəttə qəl o kazı, müdir amir buradadır. Bəli, ay Qasımcın. Hanı ay Qasımcın? Əyləşiblə qulaqda. Ay Qasımcın, qoy mən ziyarət edeyim. Ay Qasımı burada. Hanı ay Qasımcın? Budur bu, əyləşib ağa, çox uzağa getirdim. Hanı? Ağa, əyləşib. Budur bu. Qardaş, siz... Özünü istitar edib ki... Şişi, sən çox cavansan ha? Ne var ne? Aa, bu düzdür deyirlər, nə vaxt rəis axtarırla tapamırla. Haradasan qardaş? O qədər cələcəm. Naməni tez ver qardaş. Yana çəməndəsi, qalmışıq. Ağa, nə naməsi ver? Ay, siz ay qarşınız, küsdüz, əyləşin, ne bilim? Ay qarşınız, xifrənsizə yetişir. Bu namənin elə istisi bir ay müdür amir mütahalə eləsin nəvi. Nə istidir, əlimi yandırır, bunu imza. Cəvanın xayirdir, biz də cəvanıq da. Ruhiyyəmiz ki cəvandı, sinimiz qocadı qocadı. Xaşı, xidmət. Haca, elə istisi bir dənə dəstur yazarsın. İstisi onu dəstur yazacaqsan, sabah mən torba gətirim, vamlara var. Aşıvat olan. Yazılacaq. Mənim qan sallam, imzalamasın. Haca, imzalamasanız bənnamə keçsək bəzə. Bir dənə yazın eşansındakı muvaffiqət gəldik. Ağa, bunlar çox üzülürdük ha. Yox, nə üzülürsün, adam da təqaz istəyir, təqazanın cavabını alır. Ağa, təşrik edin Cəbay Qasımın iki ət dəqiqəl, bu sözlə yerə salmadılar. Ağa, ağa, ağa. Ağa, çox... Allah işləriniz nəz kətsin. Qoşur. Fəqət imza burada. Qasib, fəqət, bəli. O kişinin ilə imzasını istəyirdim də, qutuldu. Sabah gedəm Allah da. 3 milyon, Allah bərəkət versin. Allah Allah mübərəkət versin, Allah ürəyizdən versin. Həmin ki, bir dənə bərnamədə ilə bir dənə təqazanın cavabını aldıq, bizə çox idi. Elə bir alıb qoymuşuq cibimizə. İndi biri də var idi ki, biz alamayıydı. Xob, Cəmbayi, mən qurban kəsim sizin cavanın xəyirizə, özümün də mənim hesabım olmasa, qızımın, xanımımın hesabı var. Məndən soyurla, farılla qoyurlara. Gəl bizə gəlməsin. Şöhrəti də qızımın elə rənciyi pürdü, qoxu. Məşəsmə. Canım. İmzaladı da. İmzaladı. Şey. Allah razı olsun. Aa, gəlmişdiniz, onu imzaladı asıl. Tanıyan var bizi bu otel parsada danışın, biz buradan çəmənin kontratını götürək də. Ay, mən özü istəyirəm. Tanıyan tamam oldu, bəşin bir nəmək bəs qarşınasımız soğudu. Mən qurban kəsim. Biz bu cürsü pişbin eləməmişdik, biz istirdik bir düzəməli. Qulaq asın cəmaat, mən eyliyim hekayət, bu məhəbbət aləmi çox incidibdir mənim. Mən davam almışam, çox ostres çəkmişəm. Nə iş gəlib başıma, puşə dəyib qarşıma. Mən də zamin tapmışam. Bu idi bizim hikayətimiz, vardı cəvanan xəyirdən rizayətimiz. Sağ olasın. Sizdən kəsir.